Gündəlik həyatımızda alıcı kimi verdiyimiz qərarların, yəni təkrarlanan, belə deyək, təcrübələrin əksəriyyəti də məhz şuuraltı qərarlar formasında verilir. Bunun da fərqində olan marketoloqlar, reklamçılar, araşdırma agentlikləri və s. məhz həmin hissəyə müəyyən metodlarla təsir etməyə çalışırlar. Bəzən olur ki, biz gündəlik həyatımızda bir sıra qərarlar veririk ki, onları əsaslandırmaqda çətinlik çəkirik. Bu qərarlar istər hər hansısa bir məhsulu alarkən, alış-veriş edərkən olsun, istər adi normal gündəlik həyatımızı davam edərkən verdiyimiz gündəlik qərarlar olsun. Bu qərarların əksəriyyətini biz şuuraltı vermiş oluruq. Bundan başqa bu qərarların verilməsində reklam, propaganda, media və sair alətlərdən istifadə edərək bizim şuuraltına təsir edən transmilli korporasiyaların, marketinq, reklam agentliklərinin rolu böyükdür. Çox ümumiləşdirilmiş və kobud formada izah etsək, verdiyimiz qərarlar gündəlik həyatımızda iki hissəyə bölünür. Şuurlu qərarlar və şuuraltı qərarlar. Şuurlu qərarlar o qərarlardır ki, biz onları verərkən düşünürük, fokuslanırıq, müəyyən hesablamalar aparırıq, məntiq mexanizmini işə salırıq və bu bizdən enerji sərfiyyatını tələb eləyir. Misal üçün, mən indi sizə sual versəm ki, niyə misal üçün Uruqvayda kenqurular yaşamır? Siz ona ani cavab verməkdə çətinlik çəkəcəksiniz. Siz dayanmalısınız, düşünməlisiniz, yaddaşa müraciət etməlisiniz və cavab verməyə çalışmalısınız. Digər qərarlar isə biz şuuraltı qərarlar adlandırırıq. Bu qərarlar isə bir növ bizdən asılı olmadan avtomatik baş verən qərarlardır. Lakin təbii ki, beyin bunları havadan toplamır. Yəni biz yaşadıkca, gündəlik həyatımızı davam etdikcə ətraf mühitdən məlumatlar şuuraltı hissəyə toplanır və eyni zamanda hətta şuurlu verdiyimiz qərarların özü təkrarlandıqca, rutinə çevrildikcə beyin onları şuuraltıya atır. Misal üçün, avtomobil sürən insanlara biz sual versək ki, əyləci necə tənzimləyirsiniz, hansı ağırlıqda onu basırsınız və s. Yəni onlar bəlkə də cavab verməkdə çətinlik çəkərlər. Çünki biz onları ümumiyyətlə düşünmürük. Biz onu elədiyimiz zaman o haqqda düşünmürük. Çünki bu şuuraltı baş vermiş avtomatik qərarlardır. Məsələn, biz adət etmədiyimiz sol ayağımızla onu bir dəfə yoxlamağa çalışsaq, biz görəcəyik ki, sağ ayağımızla nə qədər bizim yaddaşımız formalaşıbdır. Gündəlik həyatımızda alıcı kimi verdiyimiz qərarların, yəni təkrarlanan, belə deyək, təcrübələrin əksəriyyəti də məhz şuuraltı qərarlar formasında verilir. Bunun da fərqində olan marketoloqlar, reklamçılar, araşdırma agentlikləri və s. məhz həmin hissəyə müəyyən metodlarla təsir etməyə çalışırlar. Ümumiyyətlə bunu dünyada hazırda öyrənilən ayrıca bir elm var. Çox məşhur universitetlərdə tədris olunur. Behavioral economics adlanır. Hansı ki, dilimizə tərcümədə yəqin ki, davranış iqtisadiyyatı kimi adlandıra bilərik. Bu elm cognitive bias dediyimiz zehni meyllər və yaxud da hərfi tərcümə etməsək əgər qərəzli davranışlar, davranışlarda olan sapmalar və s. kimi olan effektləri öyrənir, araşdırır. Misal üçün, belə effektlərdən biri scarcity effekt deyilən o qıtlıq effektidir. Ümumiyyətlə, hər hansısa bir məhsul, xidmət bol olduqca, onun təchizatında bir qıtlıq olmadıqca, yəni bir problem olmadıqca, insan onu əldə etməkdə heç də tələsmir. Bu, onda bir arxeinlik yaradır. Lakin əksinə, bir şey qıt olduqca, bir şey limitli olduqca biz onu əldə etməyə çalışırıq. Təbii ki, çox şirkətlər bunun fərqindədir. Məhz ona görə də məsələn, reklamlarda çox tez-tez qarşılaşırıq ki, bu məhsuldan cəmi 5 ədəd qalıbdır. Məsəl üçün, filan promo kampaniya başladı, lakin məhsul sayı limitlidir, tələsin. Bu insanlarda onu əldə etməyə daha çox maraq yaradır. Bunun bir başqa forması da FOMO adlanır, hansı ki, Fear of Missing Out, yəni itirmək qorxusu və yaxud əldən buraxmaq qorxusu kimi adlandırdığımız bir effekt də var. Bu da məhz scarcity effektinə çox yaxın bir şeydir. Burada da misal üçün kampaniyaların bitmə müddətinin çox qısa olması yenə də insanları tələsdirir, insan onu əldə etmək istəyir, zamanında qaçırtmaq istəmir. Belə çox yayılmış bu effektlərdən biri də öz dilimizdə sürü psixologiyası və yaxud da toplu psixologiya adlandıracağımız bu herd behaviordur. İnsanlar daima kollektiv formada yaşamağa üstünlük veribdir. Yəni bu təhlükədən qorunmaq üçün, soyuqdan qorunmaq üçün, ovu daha uğurlu etmək üçün və s. Üzərindən 100 min illər keçsə də biz hələ də qərarların çoxunu həmin instinktə əsasən verməyə çalışırıq.
Misal üçün təsəvvür edin bir şəhərdə gedirsiniz, tanımadığınız bir şəhərdir, küçə ilə gedirsiniz. Sizə restoran lazımdır, nahar etmək istəyirsiniz. Qarşıda iki heç tanımadığınız bir restoran var, qərar vermək istəyirsiniz. Siz görəndə ki, restoranın birində çox adam var, birində heç adam yoxdur. Gözləmək bahasına başa gəlsə belə siz məhz adam çox olan restoranı seçmək istəyirsiniz. Çünki avtomatik düşünürsünüz ki, o restoranda adam ona görə çoxdur ki, orada deməli xidmətlər yaxşıdır. Deməli yerli insanlar tanıyır. Oranın qiymətləri münasibdir, keyfiyyətləri yaxşıdır və s. Amma bəlkə də əslində reallıq elə deyil. Bu tam bir təsadüf ola bilər. Sadəcə biz kütləni orada gördüyümüz üçün ona daha çox meylli oluruq. Misal üçün hazırda rəqəmsal dünyada da bunun çox bariz nümunələri var. Siz hər hansı bir elektron ticarət saytına daxil olduğunuz zaman məhsul almaqda biraz tərəddüdünüz olduqda, yəni bu orada təbii ki, saniyələrlə, vaxtla hesablanır. Oradan hər hansı bir pop-up banner çıxa bilər və yaxud da ki, fərqli bir yerdə görə bilərsiniz ki, dostlarınız, misal üçün Əli, Vəli, Pirvəli də bu məhsulu alıbdır. Yəni siz görəndə ki, sizin misal üçün Facebookda və yaxud da digər sosial şəbəkədə olan dostunuzdan 3-5 adam da məhz bu məhsulu alır. Bu sizdə bir əminlik yaradır. Siz də artıq o güvən məsələsini həll etmiş olursunuz və rahat etibar edib məhsulu alırsınız. Başqa maraqlı effektlərdən biri decoy effekt adlanır. Decoy ovçuların bir belə deyək, şikarı aldatmaq üçün istifadə etdiyi plastik bir, məsəl üçün ördək şəkli ola bilər, taxtadan başqa bir quş şəkli ola bilər ki, digərləri toplansın, onun yanına gəlsin və ovçu rahat ovunu eləyə bilsin. Təəssüf ki, həmin o belə deyək, qurğular insanları da aldadır. Misal üçün düşünün məşhur bir kofe brendi olan bir kafeyə gedirsiniz və orada sizin müxtəlif seçimləriniz var. Baxırsınız ki, kiçik ölçüdə bir kofe var, tutaq ki, qiyməti 5 manatdır və böyük ölçüdə bir kofe var, onun qiyməti 8 manatdır. Yəni siz sizdən asılı olmasa da beyninizdə bu hesablamaları aparırsınız ki, mənə hansı lazımdır. Daha az pul ödəmək üçün kiçiyi seçmək istəyirsiniz, amma daha çox kofe əldə etmək üçün böyüyü seçmək istəyirsiniz və bu sizə bir çətinlik yaradır. Bunu da bilən şirkətlər ora bir dənə də extra large versiya qoyur, hansı ki qiyməti 10 manatdır və ümumiyyətlə şirkət onu satmaqda maraqlı deyil. Lakin orada 3-cü versiya olanda ortadakı versiya bizə çox artıq real, bizə lazım olan bir versiya kimi görsəndiyi üçün biz onu əldə etməkdə problemimiz olmur. Daha rahat əldə edirik. Seçim etməkdə bizə kömək eləyir. Bu eyni şey, məsəl üçün, burger satan restoranlarda da eynidir. Bəzən elə ölçüdə qidalar olur ki, bəlkə də biz istehlakçı kimi heç ona ehtiyacımız yoxdur, amma o əslində bir öncəki seçimi daha münasib göstərmək üçün istifadə olunur. Çox maraqlı məsələlərdən biri də endowment effekt adlanan bir şey var. Yəqin ki, doğru tərcüməsi bəxş effekti ola bilər. Bir insana nəyisə bəxş edir, hədiyyə edir. Maraqlı bir şey budur ki, insan bir şeyə sahib olanda onun dəyəri onun gözündə daha da qalxmağa başlayır. Misal üçün, çox adamın tanıdığı Daniel Kahnemanın çox maraqlı bir rəhbərliyi ilə baş tutmuş sorğu var, belə deyək, təcrübə var. Bir qrup tələbələri bunlar toplayırlar. Onlara bildiyimiz kofe fincanı göstərirlər və deyirlər ki, siz bu fincana nə qədər, misal üçün, pul verərsiniz. İnsanlar, digər bir qrup insana isə həmin fincanı hədiyyə edirlər, bağışlayırlar. Sonra müəyyən müddətdən sonra deyirlər ki, biz onu almaq istəyirik, onu bizə sat. Çox maraqlıdır ki, ikinci qrup birinci qrupun fincanı dəyərləndirdiyi qiymətdən 2 dəfə çox qiymət verir. Yəni insan bir şeyə sahib olanda onun dəyəri onun gözündə artmış olur. Bunu da həmin bu dediyimiz davranış iqtisadiyyatında endowment effekt adlandırırlar. Bunu misal üçün şirkətlər necə istifadə edirlər? Məşhur freemium adlanan bir model var, biznes model var. Bu nədir? Bu free bildiyimiz pulsuz və premiumun qarışığı olan bir modeldir. İlk öncə məhsulu sizə ödənişsiz verirlər, istifadə etməyə şərait yaradırlar. Lakin sizdə bir alışqanlıq yarandıqdan sonra, məhsula bir doğmalaşma baş verdikdən sonra artıq üst leveli sizə satmaq üçün qiymətlər təklif edirlər. Siz bu məhsula artıq alışdığınız üçün o sizin gözünüzdə dəyəri qalxır. Misal üçün, adını çəkmək istəmədiyim dünyada məşhur olan, belə deyək, mebel, ev əşyaları satan bir şəbəkənin bir maraqlı kampaniyası var idi. Onlar, misal üçün, siz divan almaq istədikdə, o divanı sizə pulsuz verirdilər, evinizə yerləşdirirdilər. Deyirdilər ki, baxın, əgər siz bu divandan bir həftədən sonra biz gələcəyik,
Bu divandan razı qalacaqsınızsa, biz sizin ödənişi alacağıq. Razı qalmayacaqsınızsa, divanı götürüb geri qaytaracağıq. Bir həftədən sonra müraciətlərdə çox maraqlı bir şey baş verir ki, insanların 90%-in üzərində olan qismi divanı qaytarmaq istəmir. Çünki bir həftə ərzində divan bunların evinin bir ayrılmaz parçasına çevrilir. Onun üzərində bunların ev heyvanları gəzir, oynayır, uşaqları, ailə xatirələrin qısa müddət olsa da bir parçasına çevrilir. O bizə doğmalaşır və biz çox rahatlıqla artıq onu əldə etməyə çalışırıq. İndi bir istehlakçı kimi bizə maraqlıdır ki, biz necə eləyək ki, bu tipli bəlkə də tələlər adlandıra bilərik. Bunlara düşməyək. Bunun ümumiyyətlə bir nömrəli demək addım ondan ibarətdir ki, biz bunun fərqində olmalıyıq. Biz ümumiyyətlə bilməliyik ki, bu tipli proseslər baş verir bizdən asılı olmadan. Biz ümumiyyətlə anlamalıyıq, qəbul etməliyik ki, bəzən şüuraltı hissə bizdən xəbərsiz qərarlar verir. Bunun fərqində olmalıyıq. İlk, yəni etap bundan ibarətdir. Bundan başqa çox tövsiyə olunur ki, hər hansı bir limit içərisində qərar verməyək. Əgər burada bir vaxt sıxıntısı varsa da, əgər burada bir emosional bağlılıq varsa da, əgər hər hansı bir belə deyək, fiziki problemimiz varsa da, çalışaq önəmli qərarları həmin anlarda verməyək. Məsəl üçün belə bir yazılmamış bir qanun var ki, əgər açsınızsa da marketə gedib həftəlik alış-veriş etməyin. Çünki biz elə bilirik ki, biz həmişə ac olacağıq və başlayırıq ehtiyacımızdan çox-çox şeyləri almağa. Ümumiyyətlə yaxşı olar ki, biz alış-veriş etmədikdən öncə planlı olaq. Yəni biz əyləşək sakit bir güşədə nə almaq istədiyimizi dəqiqləşdirək. Təbii ki, burada önəmli alış-verişlərdən gedir söhbət. Nə almalı olduğumuzu, ehtiyacımızın məhz nə olduğunu müəyyənləşdirək, qeydiyyatımızı aparaq və alış-veriş edərkən bəlli bir siyahı üzrə və yaxud da ki, xatırladıcı bir not vasitəsilə alış-verişimizi edək. Həmişə alternativlərə baxmaq lazımdır. Yəni bir sizə təklif olunan təklif çox cazibədar olsa belə, bu o demək deyil ki, başqa bir təklif yoxdur. Həmişə alternativlərə baxmalıyıq, müqayisəli şəkildə qərarlarımızı verməyə çalışmalıyıq.